Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Dünən Ermənistanın Gümrü şəhərinin yaxınlığında Richter cədvəli üzrə 5 bal gücündə zəlzələ baş verib. Episentri 10 kilometr dərinlikdə olan zəlzələ Stepanavan və Artik şəhərlərində hiss edilib. Dağıntılar və zərər çəkənlər barədə məlumat verilməsə də, zəlzələnin Metsamor Atom Elektrik Stansiyasına çox da uzaq olmayan ərazidə baş verməsi region üçün narahatlığı artırıb. İstifadə müddəti bitsə də hələ də fəaliyyət göstərən sözü gedən AES onsuz da hazır ki, durumda Cənubi Qafqaz, Orta Asiya, Xəzər və Qaradəniz ölkələri üçün ciddi təhlükə mənbəyidir. Ərazidə zəlzələnin baş verməsi ehtimalı bu narahatlığı biraz da artırır. Tikintisinə 1973-cü ildə Yerevandan 40 km aralıda yerləşən Metsamor şəhərində başlanılan AES-in birinci enerji bloku 1976-cı ildə, ikincisi isə 1980-ci ildə istifadəyə verilib. 1983-cü ildə AES-in 3-cü və 4-cü enerji bloklarının tikintisinə başlansa da, 1986-cı ildə Çernobıl AES-də baş vermiş qəzadan sonra bu proses dayandırılıb.